Göygöl Milli Parkı. Gördüğünüz bu ağaç fıstık ağacıdır. Nəhəng bir ağaçdır. Məqsədim fıstık ağacının üzərində yeni əmələ gəlmiş kiçik bir qara ağacı göstərməkdir. Görürsünüz, onun gövdəsinin oyuq hissəsinə qara ağacın toxumu düşüb və burada ikinci bir ağac bitməkdədir. Və güman edirəm ki, elə qarşıda görünən qara ağacdır. Toxum həmin ağacdan düşüb. Çox maraqlıdır. Təbiətin özünün belə maraqlı anları var.